Salam, xoş gördük, hörmətli riyaziyyat nazimləri. Deməli, bizim bu model testlər kitabı haqqında sizə məlumat vermişik, bilirsiniz bu model testlər kitabı haqqında. Deməli, bizim bu kitabda ədədi və həmdəsiz silsilə, ədədi ardıcılıqlar bölməsində belə bir məsələ var idi. Kosinus 8 a minus 3 vurulsun 2-iz bərabərdir. Kosinus 14 a plus 5 vurulsun x. Belə bir trigonometrik tənlik var idi. Məsələ belədir ki, bu trigonometrik tənliyin həllərini A parametrinin bəzi müsbət qiymətlərində bu tənliyin mənfi olmayan həllərini artan sırayla düzdükdə bir ədədi silsilə əmələ gəlir. A-nın həmin qiymətlərini tapmaq tələb olunurdu. Bu məsələ əlbəttə nə MİQ, nə də müəllimlərin sertifikasiyasına təqdim olunacaq bir məsələ deyil, çətinlik səviyyəsinə görə. Yəni, burada çox ciddi bir təhlilə ehtiyac var, hansı ki bir zaman alır, dərin bir düşüncəyə, təfəkkürə ehtiyac var filan, hansı ki o müəllim üçün vacibdir. Amma çox zaman alır deyə, yəqin ki, bu müsabiqələrin sualı deyil. Yəni, bunu sadəcə olaraq, bizim bir çox müəllimlərimiz bizə zəng edib soruşurdular ki, bu məsələnin həlli ilə bağlı yəni problemlər çıxır, sizin də kömək istəyə bilər. Mən də söz vermişdim ki, bir asudə baxdığımızda bu məsələnin həllini mən müəllimlərə təqdim edəyərəm. Doğrusu, biraz telefonumda axtardım, həmin nömrələri tapa bilmədim ki, şəxsi WhatsApp-la göndərim o həlləri. Sonra qərara gəldim ki, elə bu çox adamın marağına səbəb ola bilər, elə yaxşısı budur, biz bunu belə video formatda təqdim edək. Əvvəla onu deyim ki, bu kitabda həmin məsələdə bir texniki xəta var. Nədən ibarətdir o? Orada yazılıb ki, bu kitabda yazılıb ki, A parametrinin hansı qiymətlərində və mən də bunu həll edərkən baxırdım ki, A parametrinin sonsuz sayda belə qiyməti yaranır, cavabların içində isə o yoxdur. Sən demə, bu orijinalda belədir. A parametrinin hansı müsbət qiymətlərində, biz bunun yeni nəşrində düzəlişlərin siyasına salmışıq, onu edəcək. Sual belədir. A parametrinin, baba A parametrinin hansı müsbət qiymətlərində bu trigonometrik tənliyin mənfi olmayan həllərini, yəni mənfi olmayan dedikdə sıfırdır o həllərin siyasında var. Məsələn, sıfırı siz x-in yerinə qoysanız, sol və sağ tərəfdə 1 alacaqsınız. Yəni, sıfır bütənliyi köküdür. Sual belədir ki, A parametrinin hansı müsbət qiymətlərində, deməli, biz anı tapmalıyıq, bu trigonometrik tənliyin mənfi olmayan həllərini artan sırayla düzdükdə ədədi silsilə yaranır. Çox maraqlı bir məsələ olduğu üçün istəyirəm ki, bunun həllini öz YouTube kanalımda yerləşdirim. Kimə maraqlı olarsa baxar. Başlayaq bunu həll etməyə, hörmətli müəllimlər. Sizin hər biriniz yəqin bunu bilirsiniz ki, kosinus alfa kosinus beta bərabərdirsə, onda ya alfa bərabərdir, beta plus 2 pi-k-dır, ya da alfa bərabərdir, mənfi beta plus 2 pi-k-dır. Yəni, belə bir külliyyatla bu eyni güclüdür. Bunu mən əminəm ki, sizin hər biriniz bilirsiniz. Bilməyənlər də bunu asanlıqla kosinus betanın o tərəfə adladır, fərqi hasilə çevirib ala bilər. Beləliklə, onda bizim bu tənlik, bizim bu trigonometrik tənlik belə bir külliyyatla eyni güclüdür. İndi mən həmin külliyyatı yazıram. 8a minus 3 vurulsun 2 bərabərdir. 14a plus 5 vurulsun x plus 2 pi-k. 2 pi-k, baxın. Deməli, 8a minus 3, mən bunu biraz elə yazım ki, yerləşsin, lövhəyə yaxşı sığışsın. Baxın, deməli, belə olur. 8a minus 3 vurulsun x bərabərdir. 14a plus 5 vurulsun x, 14a plus 5 vurulsun x, plus 2 pi-k, bu 1. Bir də belə ola bilər. 8a minus 3 vurulsun x bərabərdir. Mənfi 14a. Mən o mənfi olar elə birbaşı içəri yazım, olsun belə. Mənfi 14a minus 5 vurulsun x plus 2 pi-n. Niyə n? Aydındır ki, bunlar ayrı-ayrı tənliklərdir. Yəni, biz məcbur deyilik ki, borçlu deyilik, ya da məcbur da deyilik ki, burada k-ya 1 verəndə, burada da deyək ki, n-ə 1 verək. Oldu mu?
Və biz başlayıq bunu indi həll etməyə və oradan hər iki tənliyi həll edib ikisi tapa bilərik. Əgər bu tərəfə addaşsanız, görürsünüz, belə bir külliyyat alırıq. 8-14-a belir mənfi 6-a, mənfi 3-5 olur, mənfi 8, vurulsun x, bərabərdir 2 pika, baxın, bərabərdir 2 pika. Bu tərəfdə eyni şeyləri etsək, alırıq 22a, plus 2, vurulsun x, bərabərdir 2 pm. Beləliklə, müəllimlər, əgər biz buradan, mən buradan x-i tapsaq, mən bunları silə bilərəm. Bunları silirəm və beləliklə, belə bir seriyalar alırıq. Baxın, buradan alırıq ki, x k bərabərdir, bu k-dən asılı olduğu üçün belə yazıram. 2 pi bölünsün, mənfi 2-ni çıxardıram mörtərizə xaricinə. Nə qalır burada? 3a plus 4, 3a plus 4 vurulsun k. Doğrudur mu? K isə tam ədəddir, elə deyil mi? K tam ədəddir. Və xn bərabərdir. Baxın, xn bərabərdir. Buradan alırıq ki, 2 pi bölünsün. Buradan 2-nin mörtərizə xaricinə çıxardıram. 11a plus 1 vurulsun n. Məlumlər, bu ikilər ixtisar olunur. Burada da, burada da. Və bu k tam ədəddir. Bu mənfini k-ya verirəm. Mən icazənizdə bunu belə yazıram. Aha, mənfi k. Bu k tam ədəd olanda aydın ki, mənfi k da tam ədəddir. Mən yenidən bu mənfi k-nı ilə k ilə əvəz edə bilərəm. Çünki mən k-nı yerinə bütün tam ədədləri yazanda burada bir həllər seriyası. Bu bir seriyadır. Həllər çoxluğu yaranır. Onda mən bu çoxluğu belə də yaza bilərəm. Baxın, x k bərabərdir. Pi bölünsün, 3a plus 4 vurulsun k kimi yaza bilərəm. Eləcə də bu bir seriyanı belə yaza bilərəm. Xn bərabərdir bu seriyanı. Bu aydın keyin dəyişdikcə həllər çoxluğu alırıq. 11a plus 1 vurulsun n. Baxın, k və n tam ədədlərdir. Mən buranı silirəm artıq. Beləliklə, k və n tam ədədlərdir. O mənfi k-nı nə üçün k-nı əvəz etdiyimi hər bir müəllimin bilməsi lazımdır da. Bilirsiniz də, niyə belə etdim? Tək ki, siz burada k-ya 1 verəndə mənfi 1 alacaqdınız, mən burada k-ya mənfi 1 verəndə həmin həll alır. Siz burada k-ya 2 verəndə mənfi 2 alır, mən burada k-ya mənfi 2 verəndə. Yəni, biləsiniz də, trigonometriyada ümumiyyətlə x bərabərdir pk və x bərabərdir mənfi pk həllər seriyası eyni seriyalardır. Ona görə də cavab belə taplanda onu bu cür götürürlər. Bunu hər biriniz bilirsiniz yəni ki. Çünki k-ya tam ədədlərin hamısını verəndə bu seriya ilə bu seriya üst-üstə düşür. Çoxluq olaraq üst-üstə düşür. Qaydanın əsas məsələyə. Beləliklə, bunu da silə bilərəm. Bizim həmən bu trigonometrik tənliyin, bax bu trigonometrik tənliyin həllərini tapdıq belə oldu. A-dan asılı olaraq belə oldu. XK bərabərdir. Pi bölünsün 3A plus 4. Pi bölünsün 3A plus 4 vurulsun K. Və ikinci seriyə belə oldu. XN bərabərdir. Pi bölünsün 11A. Pi bölünsün 11A plus 1 vurulsun N. Və harada ki, K və N tam ədədlərdir. Hörmətli müəllimlər, məsələnin şərtində A parametrinin müsbət qiyməti istənilir bizdən. Deməli, A müsbətdir. Biz A-nın müsbət olduğunu bilirik. Ona görə də bu vuruq müsbətdir, eləcə də bu vuruq müsbətdir. Bizə lazımdır mənfi olmayan həllər ədədi silsilə əmələ gətirsin, artan sırayla yazıldıqda. Deməli, biz K və N-ə hansı qiymətləri verə bilərik? K-ya 0, 1, 2, 3 və s. eləcə də N-ə 0, 1, 2, 3 və s. qiymətlər verməliyik ki, mənfi olmayan həllər yaransın. Və baxın indi, K və N-ə tutaq ki, bu qiymətləri veririk. Burada sonsuz sayda həll yaranır, burada da sonsuz sayda həll yaranır. Əslində, baxın, bu həllər özü, bu həllər özü bir dərdə silsilə əmələ gətirir və onun həllər fərqi D1 bərabərdir. Pi bölünsün 3A plus 4-dür. Elədir mi? Baxın, çünki siz K-ya 0 versəniz, baxın, K-ya 0 versək burada nə alacaq? K-ya 0 versək alırıq 0, K-ya 1 versək alırıq pi bölünsün 3A plus 4. K-ya 2 versəniz alacaqsınız ki, pi bölünsün 3A plus 4 vurulsun 2. K-ya 3 versəniz alacaqsınız pi bölünsün 3A plus 4 vurulsun 3 və s. Gördüyünüz kimi bu ardıcıllıq hədlər fərqi D1 olan bir ədədi silsilədir. Eləcə də bax bu ikinci həllər ki var seriyası. Buna da bir
yəni enə, sıfırdan başlayaraq, 0, 1, 2, 3 və s. qiymətlərini versək, bax, belə bir ədədi silsilə alırıq. 0, birinci ədd olur, 0, sonra olur. Pi bölünsün, 11 A plus 1, sonra olur. Pi bölünsün, 11 A plus 1 vurulsun 2, sonra olur. Pi bölünsün, 11 A plus 1 vurulsun 3 və s. Bu gördüyünüz hər iki ardıcıllıq, ardıcıllığın həlləri bu tənliyin ayrı-ayrılıqda həlləridir və bu ardıcıllıq özü bir ədədi silsilədir və hədlər fərqi D1 bərabərdir, pi bölə 3 A plus 4-dür, bax bu ardıcıllığın. Bu ardıcıllıq özü bir ədədi silsilədir və bunun hədlər fərqi D2 bərabərdir, pi bölünsün 11 A plus 1-dir. Elə bu. Bizdən görün nə tələb olunur. Bu həlləri, mənfi olmayan həllər, bax, bu da mənfi olmayan həllər, artan sırayla düzlükdə bir ədədi silsilə əmələ gəlməlidir. Hörmətli müəllimlər, əgər, indi bizim üçün maraqlıdır ki, biz bu, bax, bunun çətin, bu məsələnin çətin yeri burasıdır. Sıfır hər ikisində var, qalan ədlər müsbətdir. Deməli, yeni bir silsilə düzəlsək, onun ilk ədli sıfır olmalıdır. Yəni, sonraki əd bu olsun, yoxsa bu olsun, bu asılıdır ki, bu mu böyükdür, yoxsa bu mu böyükdür? İndi deməli, biz iki ala baxmaq məcburiyyətindəyik. Fərz edəcək ki, bu böyükdür, elədir mi? Fərz edəcək ki, D1, D2-dən böyükdür. Beləliklə, mən o silsilələri orada saxlayıram, çünki biz o silsilələrdən yeni bir silsilə düzəltməliyik və elə ad tapmalıyıq ki, bunları bir-birinə qarışdırıb, necə deyərlər, bir ədədi silsilə düzəldərkən, aydın ki, o artan ədədi silsilə olacaq da, o silsilə ədədi silsilə alınsın. Bunları bir-birinə qarışdırarkən ədədi silsilə alınsın. Bəs nə zaman bunları bir-birinə qatdıqda ədədi silsilə alına bilər? Sən demə, sən demə. Hə, deməli, burada iki ad var. Deməli, bu yeni silsilənin ilk həddi olacaq sıfır. Yəni, bunun növbəti həddi D1 də ola bilər. Baxın, D1 də ola bilər. D2 də ola bilər. Basılır ki, bu kiçidirsə, birinci bundan sonra bu gələcək. Sonra nə baxsa bu da gəlməlidir. Çünki biz bunları qarışdırıb yeni bir silsilə düzəltməliyik. Fərz edək ki, D1, D2-dən kiçidir. Biz fərz edək ki, D1, D2-dən kiçidir. Bax, belə. D1 kiçidir və ya bərabərdir. Əlbəttə ola bilər. Çünki onlar bərabər olsalar, onda eyni silsilə alınacaq və nəticədə bunları qarışdırmağa da ehtiyac qalmayacaq. Fərz edək ki, birinci hal D1 kiçik bərabərdir D2-dən. D1 kiçik bərabərdir D2-dən. Baxın. Onda bizim silsilənin, hansı ki o iki silsilədən yeni bir silsilə düzəldirik. Birinci hədd olacaq 0, ikinci hədd olacaq D1. Bu D1-dir, bax görürsünüz, bu D1-dir. Bax, bu göstərirəm, bu isə D2-dir. Aydın məsələdir ki, bunları qarışdıranda D2 nə baxsa bu silsilənin həddi olacaq, elə deyilmi? Neçəndisə həddi olmalıdır, çünki biz bunları qarışdırıb bir silsilə düzəldirik. Biz istəyirik ki, daha doğrusu A parametrinin elə qiymətlərini tapaq ki, bunların bu həddləri artan sırayla düzəndə axırda bir ədədi silsilə yaransın. Əgər madam ki, bu ədədi silsilədir, deməli 0 birinci həddir, D1 ikinci həddir, D2 də bunun hansısa bir həddi olmalıdır axı. Çünki D2 bax budur, bu da həldir. Həllərini də artan sırayla düzmüşük, ədədi silsilə alın. Onda bu silsilənin fərqi bu halda, bax, bu yeni silsilənin fərqi D1 olur. Niyə? Çünki 0-ın üzərinə D1-i gələndə D1 verir. Sonra bunun üzərinə bir də D1 gəlib növbətini alacaq. Bir də D1 gəlib nəyət, bir də D1 gəlib D2-ni alacaq. Deməli, onda belə çıx ki, D2 bərabər olacaq, 0 üstə gələk, hər hansı bir en natural ədədi vurulsun D1. Buradan isə biz alırıq ki, D2 bərabərdir, en vurulsun D1 alınır. Aha, belə bir gözəl nəticəyə gəlirik ki, deməli, əgər biz bu mənfi olmayan həlləri qarışdırıb D1 kiçikdir, D2 şərti ilə yeni bir ədədi silsilə alarıqsa, o zaman hökmən D2 D1-in en mislinə bərabərdir. Yəni, D2 D1-ə tam bölünməlidir. Deməli, belə bir gözəl faktı ispat elədik də biz əslində. Nəyi? İspat elədik ki, əgər bu ədədi bu tənliyin mənfi olmayan həllərindən
D1 ve D2'den kiçik şartıyla unutmayalım. Biz yeni bir yerlerde silsiler düzeltə bilsək, bu yalnız o halda mümkündür ki, D2 D1'e tam bölünsün. Yəni, D2 bölünsün D1 nisbəti, D2 bölünsün D1 nisbəti bir natural ədədə bərabər olsun. Sən demə bunun tərsi də doğrudur. Yəni, əgər D2 D1'e tam bölünərsə, D2 D1'e tam bölünərsə, o zaman asanlıqla sübut eləmək olar ki, bu silsilənin hərbləri biri digərinin içərisində yerləşir. Yəni, mən istəyirəm, onu da ispat edək və bundan sonra məsələnin əli çox asanlaşacaq. Yəni, əgər D2 D1'ə, deməli, əgər ədədi silsilənə gətirirsə, o mənf olmayan hərlər artan sırayla, onda D2 D1'e tam bölünür. İndi tərsini ispat edirəm. Tutaq ki, D2 D1'e tam bölünür. Baxın belə. D2 bərabər deyim, vurulsun D1'dir. Fərz edək ki, belədir. Onda hörmətli müəllimlər. Biz bu ardıcılığın, bu silsiləm, biz bu onda D2, D1'in tam misillərindir. Da? Fərz edək ki, D2 bərabərdir. M vurulsun D1'dir. Onda asanlıqla sübut edə bilərdik ki, bu silsilənin hər bir həddi bu silsilənin həddi olacaq. Doğrudan da baxın. İkinci silsilənin hər hansı bir həddini götürürəm. Tutaq ki, yazıram. Misal üçün, bu silsilənin hər hansı bir həddini götürürəm. Yazıram. Fərz edəyək. X, M. N yaza bilərəm. Da N yoxdur məndə. Yoxsa N vardır. Aha, yazıram. Bunun hər hansı bir həddini yazıram. X, P yazıram. X, P bərabərdir. 0 üstə gələk. Bunun həddlər fərqi görürsünüz, deməlidir. D2'dir. X, P'nin cəhəd bərabərdir. P, minus 1 vurulsun olacaq. D2, elədir mi? Barcılığın həddi. Barcılığın hər hansı bir P'nci həddi, bu silsilənin də, yəni bu ikinci silsilənin hər hansı bir P'nci həddi bərabər olacaq 0 üstə gələk, yəni birinci hədd üstə gələk, P-1 vurulsun D2. Bəs D2 də indicə deyirik axı, tutaq ki, D2 D1'ə tam bölünür. Onda mən bunu belə də yaza bilərəm, XP bərabərdir, 0 üstə gələk, P-1 vurulsun, D2-ni yerinə yazıram, M vurulsun D1. Bu isə o deməkdir ki, həmin bu XP yuxarıdakı silsilə üçün D1 hədlər fərqidir. Həmin silsiləni, baxın, onun da birinci hədli 0-dır. 0 üstə gələk, P-1 vurulsun M-D1. Yəni, buradakı istənilən bir hədd yuxarıdakı silsilənin də hədli olacaq. Yəni, bunlar onun içərisində gedəcəklər. Yəni, bu silsilənin hədləri bu hədlərin içərisində var olacaq, əgər D2 bərabərdə Emurak D1 olarsa. Beləliklə, biz nə ispat elədik? İspat elədik ki, əgər bu silsilələrdən yeni bir, bu elə gözəl bir teoremdir həm də, əgər iki ədədi silsilədən, hansı ki birinci ədədləri eynidir, yeni bir silsilə hədləri artan sırayla, hədləri artan sırayla düzməklə, yeni bir ədədi silsilə düzələ bilərsə, bu yalnız və yalnız olaq mümkündür ki, ya D1, D2'ye tam bölünsün, indi hal-hazırda D1, D2'dən kiçikdir fərz elədik, ona görə də D2 böyüdü, D2, D1'ə sübut elədi ki, tam bölünür. Beləliklə, D2 bölünsün, D1 bərabərdir, bir tam ədəd olmalıdır. Bax, bu məsələni çətinləşdirən, yəni burada vacib olan bu faktı ispat eləməkdir ki, mən bu faktı ispat etdim, zəruri və kafi şərt olaraq. Beləliklə, hörmətli müəllimlər, əgər D1, D2'dən kiçikdirsə, iki hala baxırıq da birinci hal. Bax, bu birinci haldır. Əgər D1, D2'dən kiçik bərabərdirsə, onda D2 bölək, D1 tam ədəd olmalıdır. D2 var, var, D1 var, var. İndi onların nisbətini bərabər eləyəcəm tam ədədə. Baxın, D2-ni yerinə yazıram. Pi bölünsün 11 ay üstə gələk 1. 11 ay üstə gələk 1. Bölünsün. D1-i yerinə yazırıq. Pi bölünsün 3a plus 4. Bu bərabər olmalıdır. Biz tam ədədə, həmin tam ədədi gəlin M-lə işarə edək. Tam yox, natural ədədə. Niyə? Çünki pi müsbətdir, A-nın da müsbət qiymətini axtarıq deyə A da müsbətdir, A-nın müsbət olduğunu bilirik. Burada nə alırıq? Alırıq ki, 3A plus 4 bölünsün 11A plus 1 bərabərdir M. Elədir mi? Bax belə. Biz bunu vurub açacaq və A-nı tapacaq və sonra A-nın müsbət olmasını nəzərə alanda M-in qiymətləri üzə çıxacaq. Çünki A müsbət olmalıdır. Biz müsbət halları axtardıq. Artıq planı silə bilərəm. Baxın,
Bir daha təkrar edirəm, bu məsələ nə MİQ, nə də sertifikasiya üçün deyil. Bu elə əsl yay vaxtı riyaziyyata güclü həvəsi olan müəllimlər üçün çox yaxşı bir məsələdir. Başlayıram oradan anı tapmağa, yazıram. 3A, üstə gələk 4, 3A, üstə gələk 4 bərabərdir. 11A, M, plus M. Buradan A'nı aktarıram, olur 3A, minus A'ları bir yerə yığıram. 11M, A, bərabərdir M, minus 4. A'nı mörtəlikdə xaricinə çıxarsam, alıram 3, minus 11, M, bərabərdir M, minus 4. İndi buradan gəlin A'nı tapaq. A bərabərdir, belə alırıq. M, minus 4, bölünsün 3, minus 11, M. İzazənizlə bu kəsir sürət və məxrəcini mən vursam, bilə, hər şey düz oldu mu? 3A plus 4 məncə doğrudur. Baxaq, 11M minus 3, burada olur 4 minus M. Aydındır ki, M natural ədəddir. Biz dedik, axı, D2, D1 tam bölünür, hər ikisi müsbətdir. M natural ədəddir, bu daxildir N-ə. M natural ədəd olanda bu kəsir məxrəzi həmişə müsbətdir. A-nın müsbət olması üçün 4 minus M müsbət olmalıdır. 4 minus M'in müsbət olması üçün isə M gəlin görək hansı qiymətləri almalıdır. M daxil olmalıdır. 1, 2, 3 çoxluğuna. Çünki M'in qiyməti natural ədəddir. Demək, M'in 3 belə qiymət var. M'in həmin qiymətləri, deməli, D2 bölək D1 ya 1 ola bilər. Onda bu, bildinizdə bu silsilələr eyni silsilə olacaq. D1, D2-ə bərabər olacaq. M 2 ola bilər, yəni bu silsilənin fərqi bu silsilənin fərqindən 2 dəfə böyük ola bilər və ya bu silsilənin fərqi bu silsilənin fərqindən 3 dəfə böyük olduqda A müsbət olacaq. Əks halda A mənfi olacaq və ya 0 olacaq. Beləliklə, müəllimlər, bizə də A-nın müsbət qiymətləri lazımdır. İndi M-ə uyğun A-nı tapaq, onda A hara daxil olur? M 1 olsa, buradan alırıq 8, burada isə alırıq neçə? 8-də 3. A olur 8-də 3. 1-ə 8-də 3 uyğun gəlir. M 1 olsa, bu olur 3, burada alınır 8. M 2 olsa, burada olur 22 minus 3, 19. M 2 olsa, burada olur 2. Deməli, 2-ə uyğun gəlir 19-da 2. M 3 olsa, burada olur 1, burada olur 33 minus 3, 30-da 1. Beləliklə, A-nın 3 müsbət qiyməti var ki, A-nın həmin qiymətlərini bura yazıb, bax, bu tənliyi həll edib, onun mənfi olmayan köklərini artan sırayla düşsəniz, ədədi silsilə əmələ gələcək. Bu birinci hal. Eyni qayda ilə, örnəti məlumləm, ikinci hala baxa bilərik. İkinci halda, deməli, ikinci hal nə olacaq? İkinci halda D1 böyük bərabərdir, D2 halına baxırıq. Yəni, fərz edirik ki, birinci silsilənin fərqi böyükdür və ya bərabər halına baxmışıq əslində. Amma yazıram, böyük bərabərdir. Ola bilər, eyni M alınsın, problem yoxdur. Belə, bu halda yenə də bayaq ispat elədiyimiz, bax, bu məsələni çətinləşdirən əsas fakt, o faktı ispat etməkdir. O idi ki, biz sübut elədik ki, əgər o iki silsilənin hədlərini artan sıra ilə qarışdırıb ədədi silsilə almaq istəyirsinizsə, həmin silsilələr, bax, bu teorem ən gözəl teoremdir. İki ədədi silsilə verilib sizə, birinci ədləri eynidir. Özə hədlər də müsbətdir, da, gördüyünüz kimi, bayaq yazmışdım. Əgər siz o silsilələrin hədlərini qarışdıraraq, amma bu şərtinə ki, artan sırayla düzmək şərtilə, yeni bir ədədi silsilə almaq istəyirsinizsə, bu yalnız və yalnız o halda mümkündür ki, silsilələrin fərqinin nisbəti natural ədədə bərabər olsun. Bax, bu faktı biləndən sonra bu məsələ çox sadələşir. İndi yazıram. D1 bölək D2 bərabər olmalıdır, yenə də M-ə, yəni necə olmalıdır? Yenə də bu nisbət olmalıdır, tam ədəd daxil olmalıdır enə, baxın, buradakı kimi daxil olmalıdır enə, bax bu M daxil olmalıdır enə, necə ki burada, bayaq biz baxırdıq burada da həmçinin, onda biz yaza bilərik ki, həmin nisbəti yenə də bərabər eləyə bilərik enə, bu dəfə isə, baxın, bu dəfə D1-i D2-ə böləcəksiniz, bərabər eləyəcəksiniz, bunu saxlayıram, burada biz M üçün 3 qiymət aldıq da, uyğun olaraq A üçün də 3 qiymət aldıq. İndi mən yazıram. D1 necə idi? Bunu gəlin indi bir də yazaq. D1 nəyə bərabər idi bayaq? İndi D1 böyük bərabərdir. D2 halına baxıram. D1 bərabər idi. Bayaq yazmışdım, onu sildim. Bir dəqiqə. D1 necə idi? Pi bölünsün 3A plus 4.
D1 bərabər idi. D1 bərabər idi. Pi bölünsün 3A plus 4 və D2 bərabər idi. Pi bölünsün 11A plus 2 deyəni çəvirir dəqiqə. 11A plus 1 pi bölünsün 11A plus 1. 11A plus 1. İndi yazıram D1 bölək D2. Pi bölünsün 3A plus 4 bölünsün pi bölünsün 11A plus 1 bərabərdir M və M matrixə bərabərdir. Buradan nə alacaqsınız? 11A plus 1 bölünsün 3A plus 4 matrixində olacaq, bərabərdir M. Yenə də buradan alanı tapıram, yazıram 11A plus 1 bərabərdir 3MA plus 4M. A'ları yerdən bir yerə, çünki mənə A lazımdır, A'nı tapmaq, onu müsbət eləmək lazımdır, öyrətməlilər. Onda bu belə olacaq, 11 minus 3M vurulsun A, bərabərdir 4M minus 1 və buradan alırım ki, A bərabərdir 4M minus 1 bölünsün 11 minus 3M. Axı, bizə A'nın müsbət qiymətləri lazımdır. Deməli, bu nisbət müsbət olmalıdır. Diqqət edin, M natural ədəddir deyə, kəsim sürəti həmişə müsbətdir. Qaldı məxrəci müsbət olması üçün M yenədir, görün hansı qiymətləri ala bilər bu halda. Bu halda M bərabər ola bilər 1-ə, M daxil ola bilər belə bir çox burada. Deməli, M daxildir 1-ə, 2-ə, 2 ola bilər, 3 ola bilər, artıq 4 ola bilməz. Gəlin, uyğun olaraq A'nın qiymətlərini tapaq, görək hansı o burada. 1-ə nə uyğundur? Buna 1 yazsaq, bu olur 8-də 3, yuxarıda da o var idi. Bilirsiniz, bu niyə eyni oldu? Çünki mən həm burada D1 bərabərdir, D2 alanına baxdım, həm burada D1 bərabərdir, D2 alanına baxdım. 1-ə uyğun gəldi 8-də, 2-ə nə uyğun gəlir? 11 minus 6, 2-ni 3-ə vuranda eləyir 6, 11-dən çıxanda 6 qalır 5, eləmi? 11 çıxar 6, 5, M-i yerinə 2 yazırıq da, bu olur 4 dəfə 2-nin 8 çıxar 1, 5-də 7 və nəhayət, M-ə 3 yazsaq, M-ə 3 yazsaq, burada alırıq 2-də, 2-də 11 minus 9, 2-də M-ə 3 yazsaq 11, 2-də 11 səhv etməlisən. Baxın, 8-də 3 hər iki variantda var, beləliklə A-nın neçə müsbət qiymətində, beləliklə A bərabərdir, ya 8-də 3-ə, ya 5-də 7-yə, ya 2-də 11-ə, ya deməli 8-də 3-ə, ya 5-də 7-də, ya 2-də 11-ə, ya 19-da 2-yə, ya da 30-da 1-ə. Beləliklə, A-nın 5 müsbət qiyməti var ki, həmin qiymətləri əgər siz, baxın, burada bu tənlikdə A-nın yerinə yazsanız, aldığınız triqonometrik tənliyin mənfi olmayan həllərini artan sırayla düzlükdə ədədi silsilə əmələ gələcək. Diqqətinizə görə çox sağ olun, hörmətli müəllimlər, çox yaxşı bir məsələdir. Bu məsələdə bizim istifadə elədiyimiz əsas fakt və ya əsas teorem ondan ibarət oldu ki, əgər iki ədədi silsilənin, belə deyək də, ilk hədlərdə eynidir, hədlər fərqi də indi fərzidəki müsbətdir, çünki o bir halları mən araşdırmadan bunu deyə bilmərəm, ilk hədləri eynidir, hədlər fərqi də müsbətdirsə, bu iki ədədi silsilənin hədlərini bir-birinə qatıb artan sırayla düzsək, yalnız və yalnız o vaxt ədədi silsilə əmələ gələr ki, onların hədlər fərqinin nisbəti natural ədədə bərabər olsun. Bu faktı bildikdən sonra bu məsələni həll etmək xeyli asanlaşır. Diqqətinizə görə təşəkkür edirəm. Mən vaxtaşırı model testlər kitabında olan belə çətin məsələlərin həllini video formatda sizə təqdim edəcəm. Amma eyni zamanda bildirmək istəyirəm ki, bu bir daha onu bildirmək istəyirəm ki, bu məsələ MİQ və sertifikasiya üçün uyğun məsələ deyil. Bu, sadəcə olaraq özünü inkişaf etdirmək istəyən hər bir müəllimin, riyaziyyatı çox sevən o cümlədən şagirdlərin, daha çətin məsələlərə maraq göstərən insanlar üçün təqdim olunan bir məsələdir. Sağ olun, hələlik növbəti görüşlərə qədər.